Salam, adım Əlidir, 23 yaşım var. Azərbaycan Silahlı Qüvvələrinə xidmət edirəm. Uzun müddət öncə mənim gözümdə dumanlama problemləri yarandığına görə, bu mənim bir çox həyatdakı attığım addımlarda da təsir etdiyinə görə, mən həkimlərə müraciət etdim, lakin müsbət nəticə almadığıma görə bu problemlər mən daha da üzdü, daha da mənim işimdə çətinlik yaratdı. Haradasa 6 il, 7 il mən bu xəstəlikdən əziyyət çəkdim. Və Instagram üzərindən Günel doktora müraciət etdikdən sonra mənə əməliyyata alındım və qısa müddətli əməliyyatdan sonra gözümdə müsbət inkişafların nəticəsini gördüm və bundan sonra yəni çox xoşbəxtəm, çox gözəl görürəm. Artıq heç bir dumanlama problemləri yoxdur. Hər kəsə Günel doktoru tövsiyə edirəm.